Beynəlxalq Tüş Mədəniyyət Təşkilatı, Türksoy və Yalova Çiflikköy bələdiyyəsinin birgə təşkilatçılığı ilə gənc yaşda həyatını itirmiş tanınmış noqa şairəsi Qədiriyyə Təmirbulatovanın 73 yaşının tamam olması münasibəti ilə Sahil məhəlləsi Barbaros bulvarındakı parkda büstü qaldıldı. Büstün açılış mərasimi çox saylı iştirakçı ilə həyata keçirilib. Açılış mərasimimizə çıxış edən Çiflikköy bələdiyyəsinin sədri Ali Murat Silpağar, Təmirbulatovanın yaşadığı qısa ömründə ulduz kimi parlayaraq Unudulmaz bir şəxsiyyət olaraq yadaşlara həq yolunduğunu bildirdi. Bütün Qafqaz TV ailəsini və sevgili izləcilərinə salamlayıram. Biz Noqay türklərinə, türk soyu üluslarına türk kültürü təşkilatı olaraq bütün türk dünyasına göstərdiyimiz ilgi ilə yanaşı, Noqay türklərinə də böyük bir ilgi göstəririk və bunun nəticəsi idi ki, yaxın günlərdə biz Novayçuklərinin klassik ədəbiyyatının banirlərindən biri olan çox ə, istedadlı bir şairə həyatını ki gənc yaşında itirmişdi Qadriyə Temurlu Batulovanın xatirəsini əbədləşdirmək üçün ə, Türkiyə Respublikası Yalova Çiftlikköy bələdiyyəsində daha öncə onun adına verilmiş prospektin yanında ə, üstünü qucaqmış olduq və bunun təntənəli açılışını həyata keçirmiş olduq. Biz buna qədər böyük bir silsilə tədbirləri təşkil etmişdik. Qadriyə Temirbulatovanın öncəliklə bir konfrans şəklində anmışdıq. Yenə bunu Türk soyuqçuları Türk mədəniyyət təşkilatının belə deyək, çatısı altında gerçəkləşdirmişdik. Yəni bu fəaliyyət silsiləsinin lokomotivi Türk soyuydu. Ə başta da çox hörmətli baş katibimiz professor Düsən Kasenov şəxsən onun yönətmənliyi ilə, onun rəhbərliyi ilə bu işləri icra etdik və ardından bu konfrans silsilələrini Türkiyənin başqa şəhərlərində də, Adanada, Eski Şəhərdə, Yalovada gerçekleştirmiş olduq. Bunun davamında isə böyük bir marağa səbəb oldu Qadriyə Temirbulatova və biz bu marağı nəzərə alaraq türk dünyasının fərqli coğrafiyalarında olan tanınmış şairləri onun şeirlərini öz türkçələrdə çevirməyi təklif etdik və biz 12 dildə, yəni 12 türkçə, biri də rusca olmaqla Ə, çevrilmiş oldu onun bir xeyli şeirləri. Şeirlərlə məsəl üçün Azərbaycan dilində ilə mən ə, özüm ə, bir az şairliyimiz var çevirmişdim və belə bir ə, kitabı ərsiyə gətirdik. İgidlərin nəğməsi adında Qadriya Temirbulatova Azərbaycancada ə, yer, ə, yer almışdır. Azərbaycancadan başqa Qaraçay, Kumuk, ə, Özbək, Türkmən, Qazaq, Tatar, Başqırd Ə, qırğız dillərində, türkiya türkçəsində və bir çox ə, bəlkə unutmuş olanam, başqa türkçələrdə də şeirlər çevrilərək bu kitab halında yayımlandı. Və bu kitab eyni zamanda Yalova şəhərində Keçeril onun adına veriləcək bir küçənin açılış mərasimində tanıtımı da oldu. Daha sonra yenə Eskişehir Anadolu Universitetində ve Türk Soy Uluslararası Türk Kültür Teşkilatındaki bilirsiniz merkezimiz Ankara'da yerleşir. Ankara'da takdimatı gerçekleştirilmiş oldu. Türkson sözçüsü professor Hüseyin Kaseynov çıxış edərək Türk xalqları arasında qardaşlığı gücləndirmək, Türk mədəniyyətini dünyaya tanıtmaq, gələnəklərimizi yeni nəsillərə çatdırmaqın yollarından danışdı. O bildirdi ki, bunun üçün çalışmalar aparan təşkilatlarımız Türk mədəniyyətinə, sənətinə və ədəbiyyatına töhfə vermiş şəxsiyyətlərin doğum və anım günlərini təşkil edir. Bu da öz növbəsində tanınmış insanların bizə miras qoyduqları sənət əsərlərini yaşatmağa kömək edir. Bizə e, Noqay türdlərinin çox tanınmış bir heykeltıraş, rəssamı professor Koşali Zarmanbetov hal-hazırda Qaraçay-Çerkəs Respublikatında Çerkəs şəhərində universitetin professorudur. Çalışır. Gadriyanın e, e, bu tədbirlərdən əsənlənərək, e, yəni təsirlənərək Gadriyanın e, büstünü hazırlamışdı e, və bizə təqdim etdi, göstərdi bunu. Yenə də dediyim kimi Türksoy Ustası Türk Kültür Təşkilatının general sekretarı Dusan Kasenovun şəxsən təlimatı ilə biz bu büstü Türksoy alaraq hazırlatdırdıq və onun Türkiyə Respublikasına gətirilməsini və burada adına verilmiş daha öncə küçənin yaxınlığında adına layiq bir yerdə büstünün qaldırılmasını təşkil etdik. Mən bunu xüsusilə vurğulamaq istəyirəm ki, böyük ustadımız e, e, İsmail Qaspralı'nın da söylədiyi kimi işdə, dildə, fikirdə birliyi biz əməli olaraq elə kiçik də olsa bu layihə kapsamında həyata keçirmiş olduq. Belə ki bu işin e, yenə dediyim kimi əsas e, fəaliyyətini təşkil edən Türksoy Uluslararası Türk Kültür Təşkilatı ki başda professor Dusan Ksenov olmaqla Çixdikgöy bələdiyyəsi başda çox hörmətli Ali Murad Silpaqarbəy olmaqla və eyni zamanda da Rusiya Federasiyası Dağıstan cümhuriyyəti Noqay rayonu icra hakimiyyəti başda çox hörmətli Muxtarbəy Acekov olmaqla bu işi bərabər al əl alıb təşkil etmiş olduq və bu da çox gözəl bir nümunə oldu. Böyük Nəğə şairəsi Qədiriyyət Əmirbulaatovanın öz dilində şeirlər yazmaqda əsas məqsədi eşq, vətən, ana, bozqır çölləri, Noqay xalqı və Noqay vilayətini dünyaya tanıtmaq olmuşdur. Onun qələmə aldığı şeirlər o qədər axıcı bir dildə yazılmışdı ki, bu şeirləri dinləyəndə insan sanki sonsuz bozkır səllərindən noqaı nağmələrinin xoş avazını duyur. Onun şeirlərinə bir çox mahnıların bəstələnməsi və illər keçməsinə baxmayaraq, hələ də sənətçilərin və xalqın dilindən düşməməsi təsadüfi deyil. Çünki şeirləri ilə əbədiyyətə qoşun Qədiriyyət Temurbulatov gənc yaşında fəcizəvi şəkildə həyatını itirsə də, yaşadığı qısa ömürdə noqaı ədəbi dilinin inkişafında böyük xidmətlər göstərmiş, onu daha da zənginləşdirmişdir. Ну мы 3 года назад безбуище 3 год bundan əvvəl başladıq. Həmin vaxt Qədriyət Temirbulatovanın Türkiyədə yubileyə gəldiyi olunurdu. Biz də bu səbəbdən 3 nəfərlik nümayəndə heyəti ilə ora getmişdik. Bu tədbirə Qazaxstandan, Başqırdistanddan, Dağıstandan, bir sözlə müxtəlif yerlərdən çoxlu sayda qonaq dəvət olunmuşdu. Türksoyun baş katibi ilə danışdığımız zaman dedim ki, mən peşəkar heykəltəraşam və Qədriyə Temirbolatovanın üstünü hazırlaya bilərəm. O mənim bu təklifimə çox müsbət yanaşdı. Lakin mənə dedi ki, başımız hələlik yubiley işinə qarışıb. Amma bu barədə fikirləşəcəyik. Bir müddət sonra mənə bu işin görülməsi üçün razılıq verildi. Ona da qeyd etdim ki, layihə Türksoy tərəfindən Cavid bəyə təhvil olundu və bütün ərsəyə gəlməsində onun əməyi çox oldu. Qrazilik əldə olundandan sonra büstü hazırlamağa başladım və təxminən 1 il sonra büst hazır oldu. Mən büstü büründən hazırladım. Bunu xüsusi ilə vurğulamaq istəyirəm ki, büst düş, soyur, maddi və mənəvi dəstəyi ilə hərsəyə gəlib. Ancaq koronavirus pandemiyası olduğundan 1 il heç yerə gedə bilmədik. Daha bir problemimiz isə büstün materialı ilə bağlı idi. Büst bir az əvvəl də qeyd etdiyim kimi büründən olduğundan Kömrüklərdə müəyyən problemlərlə qarşılaşdıq. Ancaq bütün büdcətliklər artıq geridə qalıb. Belə ki, biz büstü artıq lazımi yerində qozaltmışıq. Но <laughs> мы всё это прошли и уже установили этот бист. Dağistan Respublikasının Noqay rayonunun izra başçısı muxtar Bey Azeykovun sözü. Heyət başçısı doktor Faniya Kuseyeva çıxış edərək Türksoy təşkilatına, Siflikköy əhalisinə, bələdiyyəsinə və bələdiyyə sədri Ali Murat Silbaqara, habelə tədbir iştirakçılarına Qədiriyyət Temurbulatovun ailəsinin salamlarını çatdırdı və təşəkkürünü bildirdi. Daha sonra Siflikköy mədəniyyət mərkəzində üstə ərsiyə gətirilmiş heykəl tənazı professor doktor Koşağız Armanbeytovun "Altın atlı ağlı" sənət sərgisi nümayiş olundu. Arxiv şikaryında Elçin Əsəd günlük bilgi paylaşımı üçün